Müəllimlərlə münasibət necədir ümumiyyətlə? Manum prestijli universitetlərdən biridir. Əlbəttə ki, bunun bu prestiji ona verməsində müəllimlərin, universitetin şəraitinin də çox önəmi var. Sizdə müəllimlərin yaş aralığı necədir? Onların dərs demə sizinlə razısınızmı? Müəllimlər sizə köməklik edirlərmi? Ola bilər ki, iş imkanları ilə, təcrübə imkanları ilə sizə kömək etsinlər ki, hər hansı bir fürsət olanda sizə də bildirsinlər. Əslində bizim müəllimlərlə münasibətimiz əsasən dərsdən kənar formalaşır. Yəni dərs ərzində 50 dəqiqə dərslərimiz olur, sadəcə dərslə məşğul oluruq. Ancaq dərsdən kənar demək olar ki, universitetdə 60-70% tələbənin fərqli layihələri var. O da onlara imkan yaradır ki, müəllimlərlə işləsinlər. Müəllimlərlə işlə isə təbii ki, yaxınlıq da yaranır müəllimlərlə. Yəni həm hörmət, həm yaxınlıq yaranır. Buna əlavə olaraq artıq müəllimlər bilirlər ki, hansı tələbənin potensialı nədir, tanıyırlar tələbəni. Ona uyğun olaraq da məsələn o tələbəyə uyğun olan məsələn təcrübə proqramlarını tövsiyə eləyirlər ya da müəyyən yarışları tövsiyə eləyirlər ki, hə sən bura qatıla bilərsən. Bundan əlavə olaraq bizdə innovasiyalar şöbəsi var. İnnovasiyalar şöbəsi özü məsələn yarışlarda, startaplarda onları həmişə bizə göndərir ki, tələbələr ora qatılsın. Bir də karyera mərkəzi var. Karyera mərkəzinin özü ilə siz fərdi konsultasiyalar keçirə bilərsiniz, öz CV-nizi onlara göstərə bilərsiniz. Onlarla məsələn gələcək planları haqqında danışa bilərsiniz ki, hansı məsələn ixtisasımı hansı sahə üzrə davam etdirim ya da hansı yerə təcrübəyə gedim, işə gedim. Onlar bu cəhətdən bizə çox kömək edirlər. Səndə hər hansı bir indiyə kimi təcrübə proqramında, könüllü proqramda iştirak etmisənmi? Biz ikinci kursdan artıq istehsalat təcrübələrindən başlayırıq. Bu da bizə imkan yaradır ki, artıq ikinci kursdan gələcəkdə işləyəcəyimiz mühiti görək. İkinci kursda mən Sokar Downstream'də 2 aylıq yay təcrübə proqramında olmuşdum. Üçüncü kursda Azərkimyada, bu il 4-cü kursda isə Sokar Polimerdə bizim təcrübə proqramımız olacaq. Bu təcrübə proqramlarının nəticəsində biz bütün demək olar ki, prosesi başa düşürük zavodda. Daha sonra həmin proseslərlə bağlı hesabatlar yazırıq. Hardasa 30-50 səhifəlik bir hesabatlar olur, ingilis dilində olur. Bundan əlavə olaraq təqdimatlar da eləyirik. Bu zaman təqdimatlara həmin sahələrdən, daha doğrusu həmin müəssisələrdən olan mühəndislər gəlir. O mühəndislər bizə feedback verirlər bizim, yəni öyrəndiklərimiz haqqında. Bundan əlavə olaraq mühəndislik ixtisasları əsasən zavodlara gedir. Ancaq məsələn biznes, maliyyə kimi ixtisaslar məsələn konsaltinq şirkətlərə gedirlər ya da müxtəlif şirkətlərdə ofis mühitində öz təcrübə proqramlarını davam etdirirlər. Buna universitet şərait yaradır ki, sizin artıq ikinci kursdan müəyyən bir praktikaya göndərirlər, təcrübə əldə etməyinizə şərait yaradırlar. Çox yaxşı bir addımdır ki, siz belə deyək, artıq iş şəraiti ilə yaxından tanış olursunuz ki, bu sahəni oxuduqdan sonra hansı işləri görəcəksiniz və sizi iş həyatında nələr gözləyir, belə deyək. Bəs qrupda neçə nəfərsiniz ümumilikdə? Necədir qrupun atmosferi? Ümumiyyətlə tələbəlik necə keçir? Sənin üçün də, digər tələbə yoldaşların üçün də? Qrupumuzda 45 nəfərik. Yəni normal digər universitetlərdən biraz azdır bizdə. Bir qrupda 45 nəfərsiniz? Bir qrup 45 nəfər. Kimya mühəndisliyi 2022 qrupu sadəcə 45 nəfərdən ibarətdir. Məsələn, bu il plan yerini artırıblar 100 nəfərdir. 2 məsələn potoka bölünəcək, qrup bölünəcək. Bizim qrupda deyə bilərik ki, çox rəqabətli mühitdir. Çünki hamının balı yüksəkdir, hamı dərslərini yaxşı oxuyur. Belə olanda da sənə artıq başqa bacarıqlar lazımdır ki, o tələbələrdən fərqlənəsən. Bunun üçün də dediyim kimi müəllimlər səni çalışırlar ki, fərqli layihələrə, fərqli mühitlərə salsınlar ki, sən oradan məsələn yumşaq bacarıqlar ya da fərqli hard skill, soft skill öyrənəsən.